danışaq moped və velosipedlərlə. Sürücülər, sürücülər də yəni onlarla belə deyək, moped və velosipedçilərlə yola gedə bilmirlər bəzi hallarda. Bunlar tıxacda oturublar, moped gəlir yanından keçir. Çünki sayları artıb son vaxtlarda, amma xüsusilə də çatdırma məsələsində bağlı. Bir məsələ də var ki, həmin o moped velosiped sürücüləri də yəni görsən ki, çox qəzalı vəziyyətlər törədirlər. Yəni sürücülər də bundan şikayət edirlər. İkisinin arasında olan münasibəti də araşdırmışıq və sizə təqdim edirik. Pandemiyanın olduğu bir vaxtda velosipeddən istifadə etmək əla bir nəqliyyat vasitəsidir. Təəssüflər olsun ki, bugün paytaxt küçələrində velosipedçilər və yaxud da moped üçün ayrıca bir yol yoxdur. Elə yollar olur ki, misal üçün biz yola çıxırıq, məcbur maşın qabağına çıxaq. Yəni, biz də problem yaşamarıq da, yəni rahatçılıq ola bizə də. İndi pandemiya vaxtıdır, istəyərdik avtobusda sıxlıq olur, rahat getmək olmur. İstəyərdik bir velosiped üçün zolaq olsun, velosipedlə işə gedək gələk rahat şəkildə. Şəxsi avtomobilim var, tıxac olduğu üçün, yəni mən mopeddən, yəni motosikldən istifadə edirik. Yəni bizim üçün adiyyəti bir dənə adiyyəni zolaq olardı. Biz motosikl, velosipedlərdə o yoldan istifadə edirsə daha gözəl olardı. Ən böyük problemimiz sürücülərin güzgülərə baxmamasıdır. 15 santimetrdir bunun eyni. Mən 15 santimetr yolda yer bəsdi ki, mən keçim oradan. Yolda deyiblər ki, bizə mən qalmışam, sən gedirsən mənə ləzzətləmə. Dəfələrlə bu hal olub. Ən çox da qadın sürücülər. Yəni mən şəxsən qadın sürücülər görəndə saatlı bomba kimi görürəm mən qadın sürücülərini. Dünyada əksər ölkələrdə velosiped nəinki əyləncə üçün, gündəlik nəqliyyat vasitəsi kimi istifadə edilir. Hətta moped sürənlər də bu zolaqda təhlükəsiz irəliləyir. Nə avtomobil zolağa çıxır, nə də ki piyada. Hər ənin öz yolu var. Doğrudan da o əcdadan xərcdə varsa, bəs o əjdahadan niyə bizdə yoxdur? Bizə əjdaha lazım deyil. Sadəcə hər gün yollarda olan sıxlığın, baş verən qəzaların qarşısını ala biləcək velosiped zolaqlarının olması lazımdır. Bu nəqliyyat vasitələrinin bu qədər artacağını əvvəldən proqnozlaşdırmaq ola bilərdi. Təəssüf ki, bunu vaxtında etmədilər və Bakı şəhərində avtonəqliyyat yol infrastrukturu tamamilə sıradan çıxdı. Və sonradan tikilən yol ötürücüləri, tunellər, körpülər artıq bu məsələni deməli həll edə bilmədi. İndi də gec deyil mən düşünürəm, lakin bunun üçün bir çox addımlar atılmalıdır. Velosiped yollarının olması bu idman növünün inkişafında xüsusi rol oynayır. Bizim açıq trekimiz var, Respublika velotrekində, bu öz yerində. Amma məşqlər təbii ki, tək trekdə deyil, yollarda, şose velosipedində əsas məşq prosesi məhz yollarda, adından da görünür ki, yollarda həyata keçirilir. Sadəcə burada problem nədən ortaya çıxır? Bir çox avtomobil sürücüləri velosipedçilərlə yolu bölüşmək istəmir, bacarmır. Xüsusi zolaqların olmaması təkcə velosiped və moped sürənlərin işini çətinləşdirmir. Həm də digər nəqliyyat vasitələrinin sürücüləri də bunun təhlükəsini hər gün yollarda yaşayırlar. Sağdan çox keçirlər. Özdə hətta dar yerlərdə ya elə bir keçirlər ki, hiss eləmirsən də görmürsən onu keçəndə. Elə olur ki, görsən sağı götürsən, bir də görsən ki, yanından keçdi. Çox təhlükəli sürürlər. Biz üçün də problem yaranır da sonra da, yəni ki, olan hər dəqiqəsi ölümdür. Kim harada oldu, gedir, alır, tırır, oturur, yalla getdi, elə də olmaz axı. Məsələ ilə bağlı Bakı Nəqliyyat Agentliyindən bildirildi ki, 2023-cü ilə qədər 63,5 kilometrlik velosiped yolu olacaq. 2040-cı ilə qədər isə bu rəqəm 250 kilometrə qədər artacaq. İlkin mərhələdə şəhərin mərkəz hissəsini əhatə edəcək. Deyək ki, Zərifə Əliyeva küçəsi, Bülbül prospekti, Rəşid Behbudov küçəsinin bir hissəsi, Neftçilər prospektinin bir hissəsi, yəni əsasən mərkəzi küçə və prospektləri əhatə edən. Amma növbəti mərhələlərdə digər küçə və prospektləri əhatə edən də bir velosiped yolunun qurulması tərəfimizdən təmin ediləcək. Qeyd edək ki, işğaldan azad olunan Ağdam şəhərinin bərpa layihəsində ayrıca velosiped yollarının salınması da yer alıb.